1954-cü il, İkinci Cahan Savaşında Almanya'nın dəhşətli məğlubiyyətindən cəmi 9 il ödüb. Ölkə 4 qalib dövlət tərəfindən işğal zonalarına bölünüb. 1949-cu ildə Almanya rəsmən 2 dövlətə, 3 qərb dövlətinin işğal zonalarından ibarət Almanya Federativ Respublikasına və Sovet işğal zonasından ibarət Almanya Demokratik Respublikasına bölünür. Ölkənin ərazicə kiçik, lakin daş kömür ehtiyatına görə iqtisadi əhəmiyyəti böyük olan Sarı vilayəti hələ Fransanın protektoratı altındadır və gələcəyi qeyri-müəyyəndir. Şəhərlər və kəndlər xarabalıqlardan ibarətdir. Bəzi proqnozlara görə təkcə dağıntıların təmizlənməsinə 30 il vaxt lazımdır. Bir xalqın və dövlətin məruz qala biləcəyi ən ağır məğlubiyyəti yaşayan almanlarda natamamlıq və uğursuzluq kompleksi yaranıb. Onların bu vəziyyətdən necə və nə vaxt çıxa biləcəkləri, ümumiyyətlə çıxa biləcəkləri sual altındadır. Lakin bu zaman tamamilə gözlənilməz sahədə elə bir inanılmaz hadisə baş verir ki, almanları bir millət olaraq yenidən ayağa qaldırır. Almanya Federativ Respublikasının futbol üzrə milli komandası dünya çempionatını qazanır. İsveçrədə keçirilən sayıcə 5-ci dünya çempionatının əsas favoriti Macaristan millisi sayılırdı. 1949-cu ildən komandaya rəhbərlik edən Gustav Schäbesch-in getirmələri 1950-ci ildən etibarən heç bir oyunda məğlub olmurdular. İlk növbədə komanda oyunu ilə seçilən Macaristan millisinin bütün xətlərində ulduz futbolçular çıxış edirdi. Bununla belə Puşkaş, Kocic, Çibor, Hidekuti kimi futbolçuların oynadığı hücum xətti xüsusilə güclü idi. Elə təəssürat yaranırdı ki, Macarlar istənilən komandaya istədikləri qədər qol vura bilərlər. 1952-ci ildə Helsinki'də keçirilən yay olimpiya oyunlarının futbol turnirində Macarlar qasırğa kimi əsərək qarşılarına keçən hər kəsi məhv etdilər. Onlar Hindistanı 11, İtaliyanı 3-0, Türkiyəni 7-1 udaraq yarım finala çıxdılar. Başqa sözlə, 3 oyun nəticəsində vurulan və buraxılan qolların fərqi ağlasığmaz idi. 20-2. Yarım finalda Macarlar olimpiya çempionu titulunun sahibi İsveç millisi ilə qarşılaşdılar. Heç olmasa bu oyunda onların ciddi müqavimətlə üzləşəcəklərini gözləmək olardı. Lakin Schäbesch-in yetirmələri hər hissədə 3 gol vuraraq yenə rəqiblərini darmadağın etdilər. 6-0. Təkcə final oyununda Yugoslaviya millisi qonşularını az çox müqavimət göstərə bildi. Lakin bu da yalnız 70-ci dəqiqəyə qədər davam etdi. Əvvəlcə Puşkaş, 88-ci dəqiqədə isə Çibor vurduqları qollarla Macaristan millisinə olimpiyadanın qızıl medallarını qazandırdılar. Əminliklə söyləmək olar ki, futbol tarixində əvvəl nə də sonra istər dünya və Avropa çempionatlarında, istərsə də olimpiya turnirində belə parlaq, əzizi qələbəyə şahid olmayıb. 1953-cü ildə Macarlar daha bir uğra imza atdılar və Mərkəzi Avropa Kuboku adlanan turnirin qalibi oldular. Komanda qeyri-rəsmi maçlarda da inamlı təsir bağışlayırdı. Bu sırada İngiltərəyə qarşı keçirilən iki oyun xüsusən yadda qalan oldu. 1953-cü ilin noyabrında İngilislərin Londonun Wembley stadionunda Macarların zəfər seriyasını kəsmək arzusu fiyaskoya uğradı. 3-6. 6 ay sonra Budapeştdə keçirilən revanş matçı isə daha bir abırsı nəticə ilə yekunlaşdı. 1-7. Futbol banilərini kimsə belə alçaldıcı məğlubiyyətlərə hələ uğratmamışdı. Ümumiyyətlə 1950-ci ilin iyunundan 1954-cü ilin dünya çempionatı başlayana qədər Macarlar 28 məğlubiyyətsiz oyun keçirdilər və bunların 25-ində qələbə qazandılar. Vurulan və buraxılan qolların fərqi də fantastik idi. 118-25. Belə təkrar olunmaz nəticələrinə görə Qızıl Komanda adını alan Macaristan millisinin dünya çempionatının favoriti olması təəccüblü deyildi. Almanya millisi isə o zaman xüsusi uğurlarla öynə bilməzdi. Komandanın yalnız 1934-cü il dünya çempionatındakı bürünz medalını və 1952-ci il olimpiyadasına tutduğu 4-cü yeri qanadbəxş nəticə saymaq olardı. 5-ci dünya çempionatının qrup mərhələsi o vaxta qədər tətbiq edilməyən, ondan sonra da ləğv edilən qaydalar əsasında keçirilirdi. Hər qrupdakı 4 komandanın ikisi ələnən, ikisi isə ələnməyən komandalardan ibarət idi. Hər komanda 2 oyun keçirəcəkdi. Ələnənlər yalnız ələnməyənlərə qarşı oynayacaqdılar. İlk 2 yeri tutan komandalar 4-də 1 finala yüksələcəkdilər. 2-ci və 3-cü yeri tutan komandaların xalları bərabər olardısa, onlar arasında əlavə oyun keçiriləcəkdi. Almaniyanın düşdüyü qrupda ələnməyən komandalar özü və Cənubi Koreya idi. Ələnənlər isə Macaristan və Türkiyə. Deməli, almanlar yalnız son iki komanda ilə oynayacaqdılar.
İlk oyunda almanlar türklərə 4-1 hesabı ilə qalib gəldilər. Macarlar isə dünya çempionatlarında o vaxta qədər görünməyən fərqlə Koreyalıları darmadağın etdilər. 9-0. İkinci turda türklər Koreyalılarla, almanlar isə macarlarla qarşılaşdılar. Türklər o zaman şimala qarşı müharibədə hərbi yardım göstərdikləri Cənubi Koreya komandası ilə heç də müttəfiq kimi davranmadılar. 7-0. Almanlar isə macarlar tərəfindən darmadağın edildilər. 3-8. Lakin qeyd etmək lazımdır ki, Almaniya millisinin məşqçisi Zep Herberger bu oyunda kələyə əl ataraq əsas oyuncuların əksəriyyətini ehtiyatda saxlamışdı. Türkiyə ilə ilk oyundakı heyətdən yalnız 4 futbolcu macarlara qarşı oynayırdı. Bu hilədə əsas məqsəd Almanların həqiqətdə olduqlarından daha zəif görüntüsünü yaratmaq idi. Qrup turnirinin yekun nəticəsinə görə Macaristan komandası ilk yeri tutdu. Onlar 2 oyunda vurulan və buraxılan topların 17-3 saldosuna malik idilər. Şandor Kocic Koreyalılara 3, Almanlara isə 4 gol vurmuşdu. Hərəyə bir qələbəsi olan türklər və almanlar isə öz aralarında sürükdə təkrar oyun keçirdilər. Almaniya gözlənildiyindən daha asan qələbə 7-2 qazandı və playoff mərhələsinə ikinci vəsiqəni təmin etdi. 4-1 finalda Macaristanın rəqibi Braziliya millisi idi. Onlar 4 il öncə vətənlərində keçirilən çempionatda qızıl medalları son anda əllərindən buraxmış və bütün ölkəni matəmə qərq etmişdilər. Buna görə də bu dəfə mütləq çempion olmaq ehtirası ilə alışıb yanırdılar. Lakin rəqibin daha yüksək ustalığı ilə qarşılaşan Braziliyalılar buna yalnız çobudluqla cavab verə bildilər. Dünya çempionatları tarixində ən çobud oyun sayılan bu qarşılaşma tarixə Berin döyüş adı ilə düşdü. Braziliyalılar 65-ci dəqiqədə fərqi minimuma 2-3 endirdikdən sonra gərginlik lap artdı. Tezliklə oyuncular arasında kütləvi dava düşdü, hətta meydana polis daxil oldu. Hakim 2 Braziliyalını və 1 Macarı meydandan qovdu. 4-2 hesab ilə bitən oyundan sonra davadalar yenidən başladı və soyunub geyinmə otaqlarına gedən dəhlizdə belə davam etdi. Artıq texniki heyət də davada iştirak edirdi. Macarların məşqçisi Gustav Şebeş aldığı sifon zərbəsi nəticəsində sonradan başına 4 tikiş qoyuldu. Əlindəki butsa ilə kimisə vurmağa hazırlaşan Braziliyalı məşqçi Zezé Moreira'nın şəkli bütün dünyanın qəzetlərini bəzədi. Almaniyanın da rəqibi zəif deyildi. Yugoslaviya millisi son 2 olimpiya oyunlarının gümüş mükafatçısı idi. Özü də Helsinki olimpiadasının yarım finalında məhz almanlara qalib gəldilər. Maraqlı ola bilər deyə qeyd edim ki, Yugoslavlar 1956-cı il olimpiadasında yenə finalda, bu dəfə SSRİ uduzdular 0-1. Yalnız 1960-cı ildə dalbadal 4-cü olimpiya finalında Danimarkaya 3-1 hesabı ilə qalib gələrək çempionluq muradını yetişdilər. Almaniya-Yugoslaviya oyunu ikincilərin üstünlüyü ilə başladı. Lakin almanlar elə ilk hücumlarında hesabı açdılar. Yugoslavların müdafiəçisi topu öz qapılarından keçirdi. Bundan sonra Balkan futbolçuları saysız-hesabsız qol vəziyyətləri yaratdılar. Almaniya millisinin kapitanı Fritz Walter sonralar bunu qapımızın ağzında cəhənnəm adlandıracaq. Statistikaya görə alman qapıçısı Toni Turek 17 dəfə qapıya gedən topun qarşısını kəsdi. Bir neçə dəfə isə bu işdə ona müdafiəçilər kömək oldu. Yugoslaviya bütün üstünlüyünə baxmayaraq hesabı bərabərləşdirə bilmədi. Əvəzində Helmut Rahn 85-ci dəqiqədə almanların ikinci qolunu vuraraq son nöqtəni qoydu. Yarım finalda Macarların rəqibi dünya çempionu titulunun sahibi Uruguay komandası oldu. Almaniya isə ev sahibi İsveçrəni 7-5 hesabı ilə məğlub edərək yarım finala yüksələn Avstriya ilə görüşəcəkdi. Yeri gəlmişkən, 5-ci dünya çempionatında bir sıra indiyə qədər təzələnməyən rekordlar müəyyən edilib. Onlardan biri də 12 gol vurulan İsveçrə-Avstriya maçıdır. Uruguayla oyunda Macarlar hər hissənin əvvəlində bir gol vuraraq 2-0 hesabı ilə önə çıxdılar. Onların qələbəsi artıq şübhə doğurmurdu. Lakin Uruguay dünya çempionu adını haqq daşımadığını sübut etdi. Juan Hochberg arxanlaşan Macarların qapısına 75 və 86-cı dəqiqələrdə 2 gol vuraraq hesabı bərabərləşdirdi. İkinci goldan sonra komanda yoldaşları Hochbergin üzərini elə atıldılar ki, o huşunu itirdi və bir neçə dəqiqə meydan kənarında tibbi yardım aldı. Oyunun gedişinin belə kəskin dəyişməsi Macarları çaşbaş saldı. Əlavə vaxtda Uruguaylılar bir neçə dəfə fərqlənmək imkanı qazandılar. Lakin ya qapıcı, ya öz qeyri dəqiqlikləri, bir dəfə isə qapı dirəyi mane oldu. Macarları bu dəfə də Şandor Kocic xilas etdi. Hava kralı 111 və 116-cı dəqiqələrdə baş zərbələrlə dubl edərək son nəticəni müəyyənləşdirdi. 4-2. Digər yarım finalda ilk isə Avstriyalıların nəzərə çarpacaq üstünlüyü ilə keçsə də almanların xeyrinə başa çatdı. 1-0. Avstriyalılar ikinci hissədə dönüş yaratmaq əzmində idilər, lakin ikinci hissə başlayan kimi buraxdıqları daha bir gol onları çökdürdü. Qalan vaxt ərzində ciddi müqavimətlə üzləşməyən almanlar 6-1 hesabı ilə inamlı qələbə qazandılar. Beləliklə finalda Macaristan və Almaniya komandaları yenidən qarşılaşdılar.
Heç kim macarların qələbəsinə şübhə etmirdi. Son dünya çempionatının qızıl və gümüş mükafatçılarını məğlub edən macarlar qrupda 5 top fərqi ilə darmadağın etdikləri almanlara uduza bilməzdilər. Üstəlik, son 2 qələbə komandanın kapitanı Puşkaş olmadan qazanılmışdı. Final oyununda isə Puşkaş oynayacaqdı. Artıq hamı macarları çempion hesab edirdi. Ən pisi isə o idi ki, onlar özləri də buna əmin idilər. Macaristan hökuməti qələbənin şərəfinə Poç markası belə çap etdirmişdi. Final oyununun əvvəli bütün dünyanın əminliyini daha da möhkəmlətdi. Puşkaş 6-cı dəqiqədə hesabı açdı. Tibor isə 8-ci dəqiqədə fərqi 2 topa çatdırdı. Bundan sonra baş verənlər isə Hollywood döyüş filmlərindəki ssenarini xatırladırdı. Müsbət qəhrəman döyüşün əvvəlini uduzur. Heç nə alınmır. Lakin yavaş-yavaş özünə gəlir. Müqaviməti daha kəsərli olur. Nəhayət, sonda qalib gəlir. Almaniya millisinin hücumçusu Morlok 10-cu dəqiqədə hesab arasındakı fərqi azaltdı 1-2. Lakin çətin ki, almanlardan savayı kimsə bu qolu ciddiyə aldı. Qrup mərhələsindəki oyunda almanlar belə qoldan üçünü vurmuşdular. Lakin macarların dağıdıcı hücumlarının qarşısını ala bilməyərək 8 qol buraxmışdılar. Hətta Helmut Rahn 18-ci dəqiqədə hesabı bərabərləşdirəndə də bunun müvəqqəti anlaşılmazlıq kimi qiymətləndirdilər. Macarlar bu gözləntiləri doğruldurmuşlar kimi almanların qapısı ağzında dalbadal qol vəziyyətləri yaratdılar. Fərqlənməyə ən yaxın isə Hideguti oldu. Lakin onun 24-cü dəqiqədə yaxın məsafədən zərbəsini qapısı Turek inanılmaz şəkildə dəf etdi. Bir neçə dəqiqə sonra 15 metrdən vurduğu zərbə isə qapı dirəyinə dəydi. Yalnız birinci hissə heç-heçə başa çatanda tamaşaçıların kiçik bir hissəsi macarların da hər şeyə qadir olmadıqlarını düşünə bilərdilər. İkinci hissə başlayan kimi macarlar yenə irəli atıldılar. Puşkaşın əlverişli vəziyyətdən zərbəsi düz qapçının üstünə gəldi. Mixay Totun qapçını da aldadaraq vurduğu topu boş qapıdan Werner Kohlmeier çıxardı. Macarların ağla gəlməz hücum ustalığı, Alman qapçı Turekin və ümumilikdə arxa xəttin daha ağla gəlməz fədakarlığına dalga kimi çırpılaraq geri qaydırdı. Əvvəlki 4 oyunda 11 qol vuran Kocic 57-ci dəqiqədə yenə də başla fərqlənmək imkanı qazandı. Lakin Avropada Churchill'dən sonra ən yaxşı başın sahibinin zərbəsindən sonra top tirə tuş gəldi. Almaniya ikinci hissədə cəmi bir diqqətə layiq hücum təşkil edə bildi, o da qolla nəticələndi. 84-cü dəqiqədə hava ötürməsindən sonra macar müdafiəçilərinin qaytardığı topu ələ keçirən Ram aşağı küncə qarşısı alınmaz zərbə endirdi. Macaristan futbolçuları yenə irəli atıldılar. Puşkaşın vurduğu qol ofsayt səbəbindən hesaba alınmadı. Tibor'un son dəqiqələrdə yaxın küncə vurduğu topu isə yenə də Turek heyrətamiz reaksiya ilə qaytardı. Final fiti cəmi 2 saat öncə kimsənin inanmayacağı faktı rəsmiləşdirdi. Almaniya 3-2 hesabı ilə qalib gələrək ilk dəfə dünya çempionu titulunu qazandı. Wankdorf stadionundakı 90 dəqiqə Almaniyanı və almanları dəyişdi. Nasist hakimiyyətinin törətdiyi cinayətlərinin günahlarını öz üzərində hiss edən, getdikcə kiçilən, özünü qamçılayan bir toplum bu qələbə ilə qəflətən dirçəldi. Benim möcüzəsinin almanların sonraki tarixinə təsiri barədə Almaniyada minlərlə məqalələr yazılıb. Benim finalında Alman komandasının tərkibində ən gənc oyuncu, hazırda o heyətin yeganə sağ qalan üzvü Horst Eckel yazır. Biz həqiqətən də nə törətdiyimizi, bunun millət üçün nə qədər vacib olduğunu və Almaniyaya qayıdarkən bizi nə gözlədiyini bilmirdik. Biz bunu yalnız sərhədi keçən kimi anladıq. Almaniya komandasını aparan qatar ölkə ərazisinə girdikdən sonra hər kiçikliyi böyüklü yaşayış məntəqəsində insanlar tərəfindən saxlanılırdı. Almanlar futbolçulara təşəkkürlərini bildirmək üçün yolu kəsirdilər. Qatar əslində sürünürdü. Nəhayət Münhendə futbolçuları 100 minlərdən ibarət insan seli qarşıladı. 20 il sonra Almaniya komandasını kapitan kimi ikinci zəfərə daşıyan Franz Beckenbauer bu qələbə haqqında yazırdı. Müharibədən sonraki səfalət içində böyüyən hər kəs üçün Berin inanılmaz ilham mənbəyi oldu. Bütün ölkə anidən özünə inamı geri qaytardı. Almaniya Federativ Respublikası 1949-cu ildə yaranmışdı. Lakin tarixçi Joachim Fest hesab edirdi ki, Berin finalı günü ölkənin həqiqi yaranış günüydü. Politolog Arthur Heinrich də eyni fikri söyləyirdi. Berin möcüzəsi almanların sonrakı möcüzələrinin başlanğıcı oldu. Macaristan isə növbəti dünya çempionatında revanş ümidi ilə yaşayırdı. Onlar yenidən qələbələri sıralayaraq 18 məğlubiyyətsiz oyun keçirdilər. Lakin 1956-cı ildə baş verən antikommunist üsyanının Sovet ordusu tərəfindən yatırılmasından sonra İspaniyada səfərdə olan komandanın bəzi önəmli oyuncuları Puşkaş, Tibor, Kocic vətənə qayıtmaqdan imtina etdi. Qızıl komanda dağıldı və 1958-ci il çempionatında qrup mərhələsini belə adlamadı. Bundan sonra macar futbolu bir də heç vaxt əvvəlki qüdrətini bərpa edə bilmədi.